korkuya saldığım günler olaydı. 5 yıl yok, 10 yıl yok, 10-15 dakika müqəssir olduğum günler olaydı. Sağ ol. Bahçada boylanıp her akşam çalır. Axtaranda gözüm o gül yanağı. Gəhbik gəhbik yılıb bir boyun bağı. Yadigar aldığım günler olaydı. Şayetim kama attı başımı, felek zindanlara attı taşımı, yenice yola salıp 14 yaşıma, 15 yaşıma geçtiğim günler olaydı. Sağ ol. Ben eşk derisiyim, ben çok sevmişim, sen her ne zaman geçtin. Deyir, ağlım təzə-təzə kəsirdi hələ. Haqqar boş gibi. Sen vara devlete satanda məni, məhəbbət yandırıb kül eyləmişdi 18 yaşıma çatanda məni. Gözümdə duman idin, çən idin onda. Saçımda dolanan dən idin onda. Özümdən xəbərsiz sən idin onda. Axtaran da məni, atan da məni. Birimiz ağlar idik, birimiz də şən. Dağdan ağır dərddir, süzayət çəkən. Həmişə yadıma sən düşəcəksən. Hər rey ağrısı tutandı məni. Hər rey ağrısı tutandı məni. Ey dünya görüşü çox olan həkim, sevdiyim o qıza çatacaqam mı? Yoxsa xəstə olub qəm qucağında aylarla, illərlə yatacaqam mı? Dil yarımda heçdi məzunluğunu. Mən yola salmışam çox ağır günü. İkimiz bir yerdə sevib sünnü, canımı canına qatacaqam mı? Bağışla ey həkim əziz dostumu. Yəni şeir yazan əziz məftunu, bəlkə də bir qızın olub düşkünü, atamın evini yıxacaqam. Deyil. Başı, yama yaralanma toxunusun, həm gəsdirir. Bu nə mey səsidir, nə kaman səsi. Hicranın harayı haydı dağlar. Bir soyuq rəhdə, bir yad qapıda, bugün sevgilimin toydu dağlar. Məktublar, şəkillər gözə dərd olur. Əhdimiz, eşqimiz bizə dərd olur. Köhnə xatirələr təzə dərd olur. Arzum ürəyimdə uyudu dərdlar. Aşıq, yazıqsan, məni kimi məhəbbətdən başı qaraçaymış. Məndən alıysan sən düzdə qalacaqsın. Mən axıratdan heç kim apar olacaq. Məndən dərs alıyım. Bax, onun da sözü düzə dedim. Deyir ki, sevgilim, sevgilim, mən səni sevəndən bəri ümitlər məhv oldu, gərəyimiz öldü. Neçə qoyun, neçə quzu qırıldı, yanmadı süvəli köpəyimiz öldü. Dedik ziyanlıqdır, daha qurtardı. Nisbi əziyyət çəkdi, hey otardı. Gündüzlər yeyif, axşamlar yatardı. Birdən bura köftü, inəyimiz öldü. Sonra böləcək. Yetim qaldı iki cavan düyəsi. Evdə körpə var, hələm süd içəsi. Nisbi inəyim laylay zümzüməsi. Eşitli dözmədi, ördəyimiz öldü. Səni sevdim, qapımız qurulandı. Ay batdı, günəş yan öhtü, dumandı. Qatıq pendir gördüm, ağzım sulandı. Səhər ağarı söynəmiz öldü. Namə, yetər olsan yarın əlinə, tutub əllərindən əllərindən. Oxuyub əhvalın biləndən sonra mənim əvəzimdən dillərindən öp. Gör gülzardı mı bahçası bağı, gəzir mi bahçada leyli sayağı, nisbi də o bağda çox çəkif qayğı, hürküt bülbülləri güllərindən öp. Çətindir ayrılıq, dözmək gərəkdir. Yəqin eşqimizə Allah köməkdir. Gördüm ki, ceyranım yaman körəkdir, ağlasa gözünün sirlərindən öp. Qışımı bilirəm yaz əvəzində, nazını çəkirəm naz əvəzində, o sinəmdə çaldığım saz əvəzində, sıralla saçını tellərindən öp. Hal onu görəliysə, mən arvat yadına düşür anam yox.
Deyim demə unutmuşam ay etibarsız. Demə unutmuşam ay etibarsız. Mən səni görməyə gəlmişdim kəndə. Səni sirdaş bildim, yaxın dost bildim. Gənclik illərimi saldım kəməndə. Mən səni görməyə gəlmişdim kəndə. Puç oldu sevdamız sellər apardı. Yazdığın məktubu yerlər apardı. Bu yerlər ömrümdən illər apardı. Ölən məhəbbətin doğum günündə. Mən səni görməyə gəlmişdim kəndə. Gedirəm hamıdan incimiş kimi. Gedirəm dəfn edəm sönən eşqimi. Bir günlük unudub kədəri, qəmi. Sən mənim yolumu gözləməsən də. Mən səni görməyə gəlmişdim kəndə. Deyir sevgilim, ateşim odlara məni. Mən dedim salacaq, sən dedin salmaz. Məhəbbət dünyada müqəddəs olur. Mən dedim qalacaq, sən dedin qalmaz. Eşqinə bağladım din imanımı. Məhəbbət quluyam töhmə qanımı. Sehirkar gözlərin alır canımı. Mən dedim alacaq, sən dedin almaz. Azaxlı, bu nədir sasaq armağı? Ömrünə keçdi mi talih qarmağı? Ömrün boran çağı, qocalıq çağı. Ay qada, mən dedim olacaq, sən dedin olmaz. Yaman ilişkidir Ezəmək. Ay bir, bu xalam oldu. Bir il geliştirdiği bu sünnete bir söhbet var. Bir tembel sünnet, bir sözü var, bir tembel bir sahne. Bir ildir eşitlerim falan olur sünneti. O vakti Osmanlı devrinde bir tembeller hastahanası açıldılar mı? İşlemenler, askeri etmen, bir 40-50 nefer yıkılıptır. Bana diyorlar, bunu gitti çağırtıyor, gitti çağırtıyor. Bu tembelin birinin de kravatının bir üç kravatı o yüzden biri boşalıkmış. Gece gündüz fikirleşirmiş ki ben ne tar oraya çözeceğim. Üç kravatı o yüzden. Gece gündüz fikirleşir bir altı aydan sonra deyip birdenbire çözmek olmaz. Kabakça matrasan şey yapar, prastı niye koyuyor? Bir üç aydan sonra Erdiyala parayı koyuyor. Bir üç ayda fikirleşir, aparir patış koyu koyuyor. Üç dört aydan sonra da matrasa parayı koyuyor, şu kir keçir. Uzanir dağın üstüne deyir, dedelerin görüne kurban olup ne güzel deyirler. Doğrudan da insan kuş gibi şeydir. Dünen hardaydı, düğün harda. Şimdi har oldu. İnsan hakikaten kuş, yine bir dünen deyirdim, suna çekiyor. Qüdrətindən həyat aləm yer alıb bahar qızını təbiyyətdir məhəbbət. Cazibəsi yeri göyə bağlayır, möcüzəli ziyarətdir məhəbbət. Alidir zirvəsini qar almaz. Ətir saçar, gül çiçəyi saranmaz. Ah oğlu, dünyada cavan qalar, qocalmaz bir əbədi zürriyyətdir məhəbbət. Odur hər duyğunun Ali Həzrəti, mərhəməti, ləyaqəti, qüdrəti, versən almaz dünya cahan sərvəti, kəm almasan musibətdir məhəbbət. Ay azaflı, o yarattı insanı, məhəbbətdir yerin göyün sultanı, ürəklərdir, könüllərdir məskanı, düz sevgidir, sədaqətdir məhəbbət. Bəyə aşıq bu, oxuyan aşıq yox, daha doğrusu bu gündüz məlum səfə yol verdi. Burada da şuaklar orada, kirbəz öyrəb ki, zəd yaman narazı qaldılar, onlar biraz məni ki, arvadanızdırlar. Deyir ki, bu şeiri deyir, arvada yazıb, deyir, niyə anaya oxudu dağınla? Düz deyirdən arvadın haqqına nəyə gidirmək olmaz, düz deyirəm. Yəni, belə səhvlərə yol verməyir. Ay, zamanlı qalın sən qalın.